Salam hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır kəsəbəsində Masazır məscidinin yaxınlığında belə bir, bir gözəl ki, mətəbəli 4 otağlı bir həyət evini təqdim edirəm. Bax gördüyünüz o sol tərəftəki ev artıq satılıb. Bax görürsüz bunda, yəni görünüşü çox gözəldir. Yəni bu evin gözəlliyi ondan da üstün olacaq. Bax gördüyünüz bu formada xarici görünüşü var, hörmətli izləyicilərimiz. Yəni bunu bu e, formada çəkib göstərməkdə məqsədimiz odur ki, alıcının zövqinə görə tanlanma istəyi aparıla bilər. Bax gördüyünüz orta hissə monolit beton tökülüb və üst hissəsindən Bax, ordan e, pay əsası var. Yəni ümumi qoşa daşla tikilib, bax burda belə bir həyətan sahəsi var. Həyətinə, yəni iki maşın burda sərbəst çəkildə daxil ola bilər və yanından, hörmətli izləyicilərimiz, yanından arxasına tərəf keçmək mümkündür. Bax, burdan arxasına keçmək mümkündür. Yəni həyətin tamamətidir. Evin bundan sonrakı olan işləri birbaşa alıcının zövqinə görə yəni tamamlana bilər və daxiləcə evin içinə tam hazır şəkildə hürmətinizdə izləyəcəyimiz, hazır şəkildə təhvil veriləcək bu ev. Yəni aboylar da, qapılar da, bir sözlə bundan sonrakı işlər alıcının zövqinə görə təkmilləşdirmək şərtiylə 78.000 manata təhvil veriləcək. Daxil oluruq evin qonaq otağına. Bax gördüyünüz bu formada geniş qonaq otağı var. E, qeyd etmək istəyirəm ki, evin tikilişi çox möhkəm. Yəni başa çatdırılıb, bax mərtəbələr arasında monolit betondur. Birinci mərtəbədə bir qonaq otağı, bir mətbəx, bir sanitariya qovşağı və buradan pətkənlər olacaq. Baxın, burada belə bir mətbəxi var. Yuxarıdakı e, sahə, ümumilikdə ikinci mərtəbənin sahəsi 79 kvadratmetrdir. Yəni yuxarı hissə. Düzdür, yəni hal-hazırda şərait olmadığından yuxarını sizə təşib göstərməyə. Amma qeyd etmək istəyirəm ki, keyfiyyət baxımından və ə görkən baxımından ev axdıranlar üçün əla bir şansdır. Yəni müraciət edib gəlib yax daha yaxınlıq baxıb maraqlana bilərsiniz. İzədiyiniz üçün təşəkkürlər.